Müşriden narkotik vasitelerin qanunsuz dövriyəsiyle məşğul olan şəxslər saxlanılıb. Külü miqdarda narkotik vasit olan heroin ve metamfetamin zərərsizləşdirilib. İmişli rayon polis əməkdaşları tərəfindən narkotik vasitelerin qanunsuz dövriyəsinə qarşı əməliyyat tədbiri həyata keçirilib. Nəticədə rayonun Çaxırlı kəndi ərazisində 2 nəfər şəxs, Bakı şəhər sakini 1991-ci il təvəllüdlü Sultanov Bəhlul Bəhramoğlu ve Xaçmaz rayon sakini 1988-ci il təvəllüdlü Abbasov Vüqar Tahir Mirzəoğlu saxlanılıb. Əməliyyat zamanı Bəhlulun idarə etdiyi 90GR062 dövlət nömrə nişanlı Kia markalı avtomobilə baxış keçirilən zaman külü miqdarda, yəni 2 kilogram 735 gram narkotik vasitə olan heroin və 835 gram metamfetamin aşkar edilib. Hazırda faktla bağlı cinayət işi açılıb, istintaq davam etdirilir. Mən İmişli rayon polis şöbəsinin istintaq bölməsinin müstəntiqi polis baş leytenantı Coşqun Abbasov icraatında olan cinayət işinin istintaqı ilə əlaqədar bildirirəm ki, Abbasov Vüqar Tahir Mirzəoğlu və Sultanov Bəhlul Bəhramoğlu İstintaqa məlum olmayan mənbədən satış məqsədi ilə qabaqcadan əlbir olan bir qrup şəxs təşkil edərək qanunsuz olaraq küllü miqdarda, yəni 2 kilogram 735 gram çəkidə olan heroin və 835 gram çəkidə olan metamfetamini əldə edib 6 ədəd polietilen torbada qablaşdıraraq 1 ədəd sintetik torbanın içərisinə yerləşdirib Bəhlul Sultanovun idarə etdiyi Kia Sorento markalı avtomobillə daşıyarkən 12 fevral 2020-ci il tarixdə İmişli rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində İmişli rayon Çaxırlı kəndində saxlanılmışdır. Abbasov Vüqar Tahir Mirzəoğlu və Sultanov Bəhlul Bəhramoğlu əməllərində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.1 və 234.4.3-cü maddəsinin tərkib əlamətləri olduğundan cinayət işi başlanaraq təqsirləndirilən şəxs qismində cəlb edilmiş və barələrində İmişli rayon məhkəməsinin qərarı ilə 4 ay müddətində həbs qəti imkan tədbiri seçilmişdir.